Artıq bir müddət idi ki, Qarabağda separatçılar arasında parçalanmanın ilkin simptomları diqqət çəkirdi. Belə ki, Vardanyan dövlət naziri gəldikdən sonra iç işi çöynədən qalan komandanı dəyişmək oldu. O, Arayikharitsyun yalnız razılaşaraq bütün nazirləri postundan aldı və onların yerinə isə öz adamlarını təyin etməyə başladı. Amma vaxt artıq yalnız 200 nazirləri əlində saxlamaqla kifayətlənsə, Vardanyan onun qarşısına balasan yığın getməsi tələbini qoymuşdu. Amma problemin kökü bu deyildi. Məsələnin əsasında dayanan səbəb budur ki, İtali Balasanyan hələ xeyil rəylər bəyan etmişdi ki, indi əvvəlcədən də Bakı ilə ümumi dil tapmadan bölgədə qalmaq mümkün olmayacaq. Hətta Qarabağdakı separatçılar arasında geycanə şəxslərdən biri Balasanyan idi ki, Azərbaycanla şərti də olsa danışıqlar aparılmasının tərəfdarı kimi add çıxartmışdı. Vardanyan isə bunu qəbul edə bilməzdi. Onun öz bir siyasəti var idi və həyata keçirmək üçün şübhəsiz ki, Balasanyan kimi adamları ətrafından uzaqlaşdırmalı idi. Və bu gün istəyini həyata keçirməyə nail olan Vardanyan onun yerinə Azərbaycan ordusuna qarşı 44 günlük mübarizədə Qocavar istiqamətində döyüşlər aparan general Ararat Meykumyanı təyin edib. Maraqlısı isə odur ki, Balasanyan Qarabağ Ermənləri arasında dəstəy olan şəxsi hesab olunur. Onun Arayıxla yola getməməsinin səbəbi də məhz bu nüfuzla bağlıdır. Həm də Vitali digər səfirlərdən fərqli olaraq köhnə komandanın üzvlərindən hesab edilir və köhnələr arasında da özünə görə çəki var. Belə olan halda onun saxta dayanacağı inandırıcı görünmür. Ermənistan mediası isə Arayıx və Robertin attıqları bu addımı riskli hesab edirlər. Onlar Vitali Balasanyanı samver amma in läşin mein alığını olduqlarını tezliklə bunun fəsadını görəcəklərini də açıqça yazırlar. Yəni Balasan yan babayan yəni kimi zəif fiqur deyil, onun adı Qarabağdakı korrupsiyada da bir o qədər hallanmır. Belə işləvərdən yanı Qarabağda möhkəmləndirmək, oradan isə Ermənistan'a transfer etmək üçün bütün maneələri aradan qaldırmaq qərarlaşdırılıb. Lakin Balasan yanın da dinc oturacağı inandırıcı görünmür.